Mədəniyyət Nazirliyində növbəti kadr islahatı həyata keçirilib. Məlumatlara görə Prezident İlham Əliyevin bu gün imzaladığı sərəncamla Mədəniyyət Nazirinin birinci müavini Vaqifəliyev, müavin Sevda Məmmədəliyeva vəzifəsindən azad edilib. Qeyd edək ki, 76 yaşlı Sevda Məmmədəliyeva 99-cu ildən Mədəniyyət Nazirinin müavini postunu tuturdu. Vaqifəliyev isə Prezidentin 2011-ci il tarixli sərəncamı ilə Mədəniyyət və Turizm Nazirinin birinci müavini, 2018-ci il tarixli sərəncamı ilə isə Mədəni Nətbə nəzərin birinci müavin vəzifəsinə təyin olunmuşdu.